Yanvarın 22-sində Xarici Əlaqələr Şurasının yekunlarına dair mətbuat konferansı zamanı Avropa İttifaqının Xarici Əlaqələr və Təhlükəsizlik Siyasəti üzrə Ali Nümayəndəsi Josep Borrell Azərbaycana qarşı yenidən əsassız iddialar səsləndirib. Belə ki, o, Fransa ilə həmrəy olduqlarını bəyan edərək, Azərbaycanın Ermənistana qarşı ərazi iddiası olmasına və bunun rəsmi Bakı üçün mənfi nəticələnəcəyinə dair təhdid ritorikası ilə çıxış edib. Fransanın təsiri ilə Avropa Komissiyasının da, ümumiyyətlə Avropa İttifaqının rəhbərliyinin də məhz bu cür mövqü tutması təəssüf doğurur və bu üç növbədə hesab edirəm ki, Avropa İttifaqının öz maraqlarına zərbədir. Eyni zamanda Avropa İttifaqına olan inam və etibarı da sarsıldı. Çünki açıq-aşkar Azərbaycana qarşı qərəzli mövqü tutulur, Ermənistanın 30 il ərzində Azərbaycanın ərazidən işğal etməsi faktı ümumiyyətlə vurğulanmır, olmayan iddialar səsləndirilir, güya ki, Azərbaycan Ermənistana qarşı ərazi iddiaları ilə çıxış edir və ümumilikdə sülh prosesinin mahiyyəti təhrif olunur. Enerji tərəfdaşlığı sahəsində əldə edilən razılığa görə Azərbaycanın Avropa İttifaqının təbii qaz təchizatında payı 4%-ə çatıb. Həmçinin Azərbaycan təhlükəsizlik məsələlərinin həllində Avropa İttifaqı ilə birgə beynəlxalq nəqliyyat dəhlizlərinin genişləndirilməsi sahəsində də aktiv iştirak edir. Bütün bunların fonunda Borrellin Azərbaycanın legitim maraqlarını görməzdən gəlməsi və ölkəmizə qarşı təcavüzkar siyasəti qızışdıran bəyanatı nədən xəbər verir? Josep Borrell'in ötən gün Azərbaycan əleyhinə səsləndirdiyi bəyanatlar beynəlxalq hüququn normalarında əksini tapan prinsiplərlə daban-davana zidd olmaqla yanaşı, həm də regionda sülhü, sabitliyi təhdid edən ikili standart nümunəsi idi. Josep Borrell bu çıxışında sanki Avropa İttifaqının rəsmisi kimi yox, ASALA'nın funksioneri kimi və yaxud Daşnaksutun partiyasının bir nümayəndəsi kimi danışırdı. Və Borrell hələ də başa düşmək istəmir ki, nə onun, nə təmsil etdiyi təsisatın digər bölgələrdə, o cümlədən Cənubi Qafqazda barometr funksiyasını yerinə yetirmək, yaxud jandarm kimi davranmaq səlahiyyəti yoxdur. Beynəlxalq hüququn heç bir norması, heç bir konvensiya Avropa İttifaqına və onun rəsmisinə bu səlahiyyəti verməyib. Hələ ki, Azərbaycan-Brüssel münasibətləri gərgin olaraq qalır. Lakin unutmaq olmaz ki, Cənubi Qafqazda Avropanı Azərbaycana yaxınlaşdıran iqtisadi və ticari əlaqələrdir. Əgər nəzərə alsaq ki, Azərbaycan Avropanın enerji təchizatçısıdır, bu halda Avropa İttifaqının qərəzli bəyanatları sadəcə öz ayağına güllə sıxmaqdır. Ermənistanla 3 ildən sonra cücərən etimad mühitinin zədələnməsi nə Ermənistana, nə də Avropaya fayda verəcək. İtirən isə şübhəsiz ki, Azərbaycan olmayacaq.